Türkmenistan'dan aldığımız haber kiminle bağlıdır? Bizimle sen araştırmalara başladın. Bir şeyi dağılıb sonu bərpa eləməkdən ötürü çox mücadilə eləmək lazımdır. Çəkiliş qrupumuzun Cəlilabad və Masallıya yollanmasının səbəbi nədir? İnternatda böyüyən 25 yaşlı Elvinin gözləri qapıdadır. Ailə sevgisi görməmişim. Sevdiyi qızın yolunu gözləyən gəncin üzü güləcəkmi? Əlimizdən nə gəlirsə eləməyə hazırıq. Bugün saat 15:50-də bizimlə səndə.